Bu arada neft qiymətləri son 14 ayın rekordlarını yeniləməyə davam edir. Belə ki, Brent markalı neftin bir bareli daha 1 dollar bahalaşaraq artıq 68 dollar 63 sentə ticarət olunur. Qərbi Texas neftinin də bazar dəyəri yüksəlib, Qaraqızılın bu markası enerji bazarında 65 dollar 50 sentdən təklif olunur. Bank of Amerikanın əmtə bazarları üzrə baş iqtisadçısı Francisco Blanche isə ilin sonuna kimi neft qiymətlərinin 70 dollarlıq həddi keçməyəcəyini prognozlaşdırır. Neft qlobal əmtə bazarının ən böyük hissəsidir. Hazırda enerji bazarında baş verənləri 2000-ci ildə yaşanan super dövriyə kimi xarakterizə etməzdim. Biz bu tendensiyanı son bir il ərzində əlvan metallar bazarında yaşadıq. Vaksinasiya, mövsümü amillər, eləcə də OPEC Plus çərçivəsində alınan qərarları mövcud situasiyada neft qiymətlərini artıran təzyiq kimi səciyyələndirərdim. Mənə elə gəlir, ilin sonuna kimi qiymətlərdə müşahidə olunan dinamika 70 dollarlıq həddi keçməyəcək. Əvvəla ona görə ki, bu Rusiya və Qərbə də səslənsə, Səudiyyə Ərəbistanının maraqları ilə üst-üstə düşmür. Çünki Qaraqızılın enerji bazarında 70 dollardan baha ticarət olunması şist neft şirkətlərinin, xüsusilə də Birləşmiş Ştatlar müəssisələrinin istehsalı artırmasına gətirib çıxaracaq. Bu isə OPEC Plus çərçivəsində əldə olunan bazarın balanslaşdırılması tələblərinə ziddir. Bildiyiniz kimi, növbəti 3 il ərzində neftə olan tələbatın çox sürətlə yüksələcəyi gözlənilir. Hətta bəziləri bu yüksəlmə tendensiyasını 70-ci illərdə yaşanan tələbat artımı ilə müqayisə edirlər. Əgər növbəti 3 il ərzində qara qızıla olan ehtiyac gözləntiləri üstələyərsə, o zaman qiymətlər 100 dollar səviyyəsinə, hətta daha yüksəyə qalxa bilər.